Maraqlıdırın sponsoru Doktor İradə Onurğa Mərkəzidir. Ali dərəcəli həkim vertebroloq İradə Hacıyevanın rəhbərlik etdiyi Doktor İradə Onurğa Mərkəzində onurğa və oynaq problemlərinə dərmansız əməliyyatsız son. Burada təcrübəli mütəxəssislər tərəfindən skalioz, kifoz, astroxondroz, osteoporoz, fəqərarəsi disk yırtıqları, Bechdrev xəstəliyi, daban şporları, əyri ayaqlıq, sinə batıqlığı və qabarması, ayaq qısalığı və digər problemlərin müalicəsi aparılır. 135-ə qədər prosedur tətbiq olunur. Onurğa və oynaq xəstəlikləri vaxtında müalicə edilməzsə, ömrü 50-liklə nəticələnə bilər. Artıq Mr. Tun klasik və duzlu tunları yeni qablaşdırmada. İkisi bir arada. Yeni Mr. Tun Mix. Ləzzətlərin vəhdəti. Avropa Katarakta və Refraktiv Cərrahlar Cəmiyyətinin üzvü, Türkiyə Oftalmologiya Assosiasiyasının fəxri üzvü, oftalmoloq cərrah Anar Abdullayev ilə görmə problemlərinə son. Mütəxəssis eksimer lazerlə eynəkdən azad olunma əməliyyatlarını, katarakta cərrahiyyəsi, dünyada uzaq və yaxın görmə zəifliyinin ən etibarlı müalicəsi üsullarından biri göz daxili linzaların implantasiyası əməliyyatlarını yüksək səviyyədə icra edir. Əsli peşəkarla göz sağlamlığının qayğısına qalın. Unutmayın, eynəksiz həyatdan sizi saniyələr ayırır. Artıq Mr. Tun klasik və duzlu tunları yeni qablaşdırmada. İkisi bir arada. Yeni Mr. Tun Mix. Ləzzətlərin vəhdəti.